Turqay bəy Azərbaycan dövlət münasibətlərini iki ölkə diplomatlarınızə dəyərləndirirsiniz. İki ölkə arasındakı diplomatik münasibətlər səhv eləmirəmsə 1992-ci ildən mövcuddur. Hazırda Niderlandın Azərbaycanda səfirliyi və eyni zamanda Azərbaycanın Niderland Krallığında səfirliyi fəaliyyət göstərməkdədir. Baxmayaraq ki, bir müddət öncə bizim fövqəladə və səlahiyyətli səfirimiz geri çağırılıb, hələ ki yeni təyinat yoxdur. Amma ümumiyyətlə iki ölkənin arasında diplomatik münasibətlər yüksək səviyyədədir fikrimcə və müxtəlif qarşılıqlı səfərlər olur, vaxt aşırı. Odur ki, fikrimcə iki ölkə arasında əlaqələr yetərincə yüksək səviyyədədir. İki ölkə arasında hansı sahələrdə əlaqələrin inkişaf etdirilməsini zəruri sayırsınız? Siz, sizə də məlumdur ki, Niderland kənd təsarifatı üzrə Avropada birinci, dünyada səhv eləmizə ikinci yeri tutur. Yəni, bu ölkədə kənd təsarifatı olduqca inkişaf edibdir. Bu mənada Azərbaycanda da kənd təsarifatı üçün mümbit şərait var. Təcrübə öyrənmək. Bəli, təcrübə öyrənmək, mütəxəssisləri dəlb etmək, texnologiyanı cəlb eləmək və baxmayaraq ki, Azərbaycan hazırda təəssüflə qeyd edirəm ki, əkin üçün, kənd təsarifatı üçün nəzərdə tutmuş sahələrin bir çoxunu istifadəyə veribdir başqa-başqa məqsədlərə, amma yenə də əlimizdə olan ərazilər belə yetərlidir ki, kənd təsarifatını biz inkişaf etdirək. Məlumat üçün deyim ki, və yəqin siz də tamaşaçıların da, oxucuların da bir çoxu yaxşı bilirlər ki, Niderland ərazi baxımından Azərbaycanın 2 dəfə balacadır, əhalisi 2 dəfə artıqdır. Amma bu ölkə kənd təsarifat baxımından olduqca inkişaf edir. Yəni, Azərbaycanın buna bütün imkanları var. Və yeri gəlmişkən bir məsələni qeyd edeyim. Mən bununla bağlı tətilə gəlməmişdən öncə Azərbaycan Kənd Təsarifat Nazirliyinə və eləcə də bir çox digər dövlət təşkilatlarına və eləcə də Azərbaycanın bir neçə icra hakimiyyətlərinə məktub yazdım. Yalnız Azərbaycanın bir rayonundan, Quba rayonundan reaksiya aldım və mən çox sevindim ki, bir yardım edə bilərəm dövlətim üçün ki, bir mütəxəssis cəlb eləmək filan. Dəvət elədilər, ən yuxarı səviyyədə rayonda məni qəbul edilər, söhbət elədik. Amma sonra özlərinə dedim ki, mən buraya niyə gəlmişdim və niyə qayıdıram, anlamadım. Yəni, heç bir yetəri nəticə olmadı. Yəni, niyə dəvət etmişdilər, mən anlamadım. Mən təkliflərimi göndərmişəm, orada bir daha məndən təklif soruşurlar. Sizə nə ibarət təklifdir? Dediyim kimi, kənd təsarifatı mütəxəssislərinin cəlb etməsi. Misal üçün deyirəm, orada biz buraya gəlməmişdən öncə Niderlanddakı bir böyük bir fermer təsarifatlarından, rəhbərlərindən biri ilə əlaqəmiz oldu. Onlar təklif elədilər ki, deyək ki, sizdə alma bağından, mən rəqəmləri dəqiq bilmirəm, amma bir misal olaraq verirəm. Alma bağından 1 hektardan 300 kilo alma yığılırsa, bizim texnologiya sahəsində, bizim məhsulatlarımız sahəsində bunu 10 dəfə artırmaq olar. Yəni, 300 kilogramı 3 tona qədər qaldırmaq olar. Mən də bu təklifləri yazmışdım, göndərmişdim. Təəssüf ki, ya məktublar ünvana çatmayıb, ya da düzgün ünvana çatmayıb. Turqay bəy, Niderlandda diaspora fəaliyyətlərini bilirsiniz Azərbaycanlı olaraq. Orada yaşayan Azərbaycanlı sayı təxminə qədər, orada diaspora inkişaf edirsiniz, sizin diasporası. Niderlandda Azərbaycanlıların sayı müxtəlif mənbələr, müxtəlif rəqəmlər deyirlər. 10 mindən 20 minə qədər deyirlər rəqəmləri. Amma belə götürək, 10 min nə yaxın Azərbaycanlı varsa, əvvəla bir məqama mən fürsət düşmüşkən xüsusi diqqət vermək istəyirəm. Diaspor fəaliyyəti deyəndə Azərbaycanda insanlarımızın çoxsunda belə bir düşüncə var ki, xaricdə yaşayan hamı diaspor fəaliyyətinə məşğul olmalıdır, belə deyil. Xaricdə yaşayan hamı Azərbaycan üçün nəsə eləməlidir. Yəni, Azərbaycanda yaşayan hamı Azərbaycan üçün nəsə eləyirmi ki, xaricdə yaşayanda hamı Azərbaycan üçün nəsə eləsən? İndi burada müəyyən və yaxud da ki, biliyorsunuz, bir nəfəri təqdim edirlər. Bu, Hollandiya diasporunun rəhbəridir. Belə bir şey yoxdur. Var, Hollandiya diasporunun rəhbəri yoxdur. Və yaxud da digər ölkələri diasporunun rəhbəri yoxdur. Var diaspor təşkilatları və var bunların rəhbərləri. Niderlandda yaşayan azərbaycanlılar və diaspor təşkilatlarından söhbət gedirsə, əlbəttə ki, bir neçə il öncə ilə müqayisə eləsək, xoşa gələn halda ki, bəzən yaxşı mənada rəqabəti indi görmək mümkündür. Yəni ki, uzun zaman bəziləri
bəzi məqamları həzm edə bilmirlər. Uzun zaman bu işlərdə olan insanlar yeni adamların gəlməsini qəbul etməkdə çətinlik çəkirlər. Bəziləri fikirləşirlər ki, məsələn, adlandırıq dostlarımızdan var, adlandırırlar bir kişilik, iki kişilik təşkilatlar, belə sözlər, ifadələr, təəssüf ki, işlədənlər var. Amma məsələ təşkilatın 1-2 və yaxud da 1000 kişi olmasından getmir, məsələ görülən işdən gedir. İşdən gedir. Bəzən 1000 qarışqadansa bir aslan daha ürəkli olur da, daha güclü olur. Ona görə də əlbəttə mən kimsəni qarışqaya və yaxud da özümü aslanı bənzətmək fikrində deyiləm, amma qısqanclıqlar zaman-zaman olub, bu gün də az da olsa var, amma xoşa gələn haldır ki, artıq bunlar yığışmaq üzrədir və niyə istəsələr də, istəməsələr də yığışmaq üzrədir. Artıq yeni qüvvələrin gəldiyini qəbul etmək zorundadırlar. Çünki dövr dəyişib, zaman dəyişib. Ya bugündən ayaqlaşmaq lazımdır. Bugün mən məsələn onun tərəfdarı deyiləm. Mitinq də lazımdır. O da lazımdır. Və yaxud da ki, Noruz şənliyi də olmalıdır. Amma biz əgər bugün yaşadığımız ölkələrdə inteqrasiyadan söhbət ediriksə və orada öz diasporumuzun doğrudan inkişafından söhbət gedirsə, biz mümkün qədər yerli dili, yerli adət-ənənələri öyrənib, yerli siyasət adamları ilə də əlaqələrimiz güclü olmalıdır. Fəaliyyət hər tərəfli olmalıdır, görüşlər təşkil olmalıdır və Azərbaycan diasporu ümumiyyətlə bu tədbirçilik anlayışından çıxmalıdır. Tədbir keçirildi. Nə olsun tədbir? Mən də tədbir keçirmişəm. Amma bu tədbirə kimlər gəldi? Bu tədbirin amacı nədir? Bu tədbirin məqsədi nədir? Və tədbiri keçirtməmişdən öncəki fəaliyyət lazımdır. Tədbir birdən-birə olmur ki, tədbirdən öncə sən çalışman lazımdır ki, sənin tədbirinə gələn kontingent mi deyək, insanlar mı deyək, lazım olan dairəni əhatə eləsən. Yoxsa yaşadığımız yerdə bir əcrəbini belə deyək, yerli vətəndaşın görsənməsi naminə yoldan keçən hər hansı birini qonşunu tədbirə dəvət eləmək bu tədbir deyil. Söhbət nəticədən gedir. Nəticə yoxdursa, iş də yoxdur. Mən belə hesab edirəm. Niderlandda qarşılaşdığınız başqa hansı problemlərlə, siz hansı problemlərlə qarşılaşırsınız? Şəxsi məndə mi, yoxsa diaspor boyunca? Niderlandda ilk öncə şəxsi məndə qarşılaşdığınız problemlər olurdu ki, bu da ondan ibarət deyil ki, dili bilmirdim, adət-ənənəni bilmirdim. Artıq bunlar yavaş-yavaş aradan qaldırılıb, zamanlarından qaldırılıb. Şükürlər olsun ki, hər şey qaydasına düşür. Mənim Azərbaycan tərəfdən bəzi təkliflər də vermişdim. Biz ötən il qurultaya gələndə, Dünya Azərbaycanlıların 4-cü qurultayına gələndə, məsələn, mən çox istəyərdim ki, bəzi Dünya Azərbaycanlılarının diqqət həqiqətən bəzi məqamlarda özünü daha açıq biruzə versin. Söhbət diaspor təşkilatlarından getmir, buna xüsusi vurgulamaq istəyirəm. Söhbət Azərbaycandan köçərək xarici ölkələrdə yaşayan insanlardan gedir. Misal üçün deyirəm, sizin əgər bir Azərbaycanlıdan, bir Azərbaycanlı olaraq, bir Azərbaycan dövləti olaraq gözləntiləriniz varsa, bu Azərbaycanlını bir əcnəbidən fərqləndirməlisiniz. Azərbaycanlı ölkəyə gələndə viza alıb gəlməli deyil. Məsələn, şəxsiyyətə əvəz edən bir sənəd kimi verə bilərlər ki, insanlar bununla ölkə rahat gəlib gedə bilsin. Çünki bizim bir tərəfimiz bu ölkəyə bağlıdır. Bu ölkədə bizim yaxınlarımız, doğmalarımız var. Hər an, Allah xeyirli qismət eləsin, hər an bu ölkəyə biz gəlib gedə bilərik. Gəlmək məcburiyyətində qala bilərik. Bunları tənzimləmədən, bizlərdən çox şey gözləmək düzgün deyil. Və yaxud da müəyyən insanlar var ki, yaşlaşandan sonra hər hansı bir dövrdə düzüsü Lütfüzadənin nəşrinə də bəzən yer vermək istəyə bilər, amma adam hələ sağdır. Amma məsələ nədir? Deyək ki, insan yaşlaşır, təqaüdə çıxmaq istəyir, gəlib öz ölkəsində yaşamaq istəyir. Əvvəla, bu müqavilələr bağlanmalıdır ölkələr arasında. Bunlar tənzimlənməlidir. Və nəzərə alın ki, hər hansı bir insanın gəlib burada yaşayaraq, başqa ölkədən onun hesabına pul keçməsi, o pulların Azərbaycana gəlməsi deməkdir. Və valyut axını deməkdir. Baxın, biz bir ayda yaxındır təxminən Azərbaycandan Niderlanddayıq. Üzr istəyirəm, Niderlanddan gələrək Azərbaycandayıq. Və biz oradan gətdiyimiz pulu burada xərcləyirik. Əgər mənim hər an viza almaq ehtiyacım olmasa, bəlkə də ola bilər, mən ildə bir neçə dəfə gələrəm, bilet də alaram, oturub gələrəm. Amma bu viza almaq, indi deyəcəklər ki, bunu asanlaşdırıblar. Bəli, asanlaşdırıblar. Amma yenə də, əgər viza üçün müraciət edirsinizsə,
5 gün sonra müraciət edə biləcəm. Ermənistan vəkilimizə 5 gün sonra necə müraciət edə bilərəm? Və viza müddəti də 30 gündən artıq deyil. Ermən 30 gündən artıq qalmaq istəyirəmsə nə etməliyəm? Bunu bəzən deyəndə tənqid kimi qəbul edirlər. Baxın, qonşu Gürcüstan, elə də bizim düşmənlərimiz. Pasportla gedirsən, heç bir vizə tələb etmədən hava limanındaca möhür vururlar, ölkəyə girişə icazı verir, möhür vururlar. 90 gün müddətində ölkədə qala ixtiyarınız var. Yəni bu şeylərə də bir Azərbaycan olaraq diqqət verilərsə, dövlət olaraq məmnun olarıq. Dağlı Qarabağ problemi, ermənilərin Azərbaycan ərazisini işğal etməsi ilə bağlı. Nederland ictimaiyyətində kifayət qədər məlumat var mı? Nederland ictimaiyyəti, mən Azərbaycanı, belə deyim sizə, hər hansı bir uzaq Çin mi deyim, Afrika mı deyim, müqayisə eləmək istəmirəm. Amma söz gəlişi deyirəm ki, sizə bir sual verəm. Sizə Çində mi, uzaq Afrikada mı, baş verən hadisə nə dərəcədə maraqlıdır? Bir Niderlandlı üçün də Azərbaycanda baş verən hadisələr o qədər maraqlıdır. Söhbət əgər siyasi aləmdən gedirsə... Deputatlar, onlar görüşlərdir, onlar məlumatlı olurlar. Mənim Niderland siyasətçilərindən çox saylı görüşlərim olur. İstər millət vəkilləri olsun, istər digər siyasət adamları ilə. Məlumatları var mı? Məlumatları olmamış deyil. Mən özlərinə bir dəfə demişdim, məlumatı olmayan o zaman siyasətçi deyil. Əgər bu sahə ilə məşğul olunursa, mütləq ki, bu sahədə, bu barədə Azərbaycanla da bağlı məlumatı olmalıdır. Xüsusən də regionla məşğul olan müəyyən deputatlar var ki, onların məlumatının olması şərtdir. Amma bunu nə dərəcədə özlərinin məlumatı kimi göstərirlər və yaxud da özlərinin məlumatı kimi göstərmək bunlara lazımdırmı? Bilirsiniz, o belə bir qəşək deyim var, çox xoşum gəlir ondan. Həqiqəti demək istəmirsənsə, yalan danışmaq məcburiyyətində deyilsən, sussan yetər. Və biz də görürük ki, Azərbaycanın indiki durumunda dünya sadəcə olaraq susur. Yəni, dünyanın bir çox dövlətləri sadəcə olaraq susurlar. Və bunu Qarabağın həm işğalda olmasına, həm Xocalı məsələsində bağlı biz şahidik. Sizcə diaspora işində hansı yeni texnologiyalardan istifadə etmək faydalı olar? Diaspora fəaliyyəti ümumiyyətlə dünya dəyişib. Bugün dünya 10 il qabaq ki, 20 il qabaq ki, dünya deyil. Bilirsiniz, bugün vuracağım, yıxacağım, tutacağım, asacağım, kəsəcəm sözləri getmir. Bugün dünya sözdə də olsa, əməldə başqa bir şey olsa, humanizm deyir, amma əməldə nə olur, o məsələn başqa tərəfdir. Siyasət rol oynayır. Bugün güclənmək lazımdır, istər media sahəsində, mətbuat sahəsində çox güclü olmaq lazımdır. Siyasi dairələrlə dediyim kimi əlaqələr olmalıdır. Yerli insanlarla çox əlaqələr yaradılmalıdır. Azərbaycan diasporunun gələcəyi daha parlaq ola bilər. Əgər biz bugün evimizdə övladlarımızı düzgün yetişdirsək, əgər bugünlərsə kağız üzərində olan məktəblər, Azərbaycan məktəbləri həqiqətən fəaliyyət göstərərsə, ki bəziləri fəaliyyət göstərir, amma bunlar doğru sözün həqiqi mənasında fəaliyyət göstərməlidir. Bilirsiniz, biz tariximizi öyrətməliyik, biz dilimizi öyrətməliyik gələcək nəsillərə. Niyə? Çünki bunların əhatə dairəsi bizdən çox fərqli və çox geniş olacaq. Bunlar Holland, məsələn, mən konkret olaraq Holland deyirəm, Niderland deyirəm. Bunlar Niderland məktəblərində oxuyurlar. Bunlar Niderlandlı uşaqlarla bir yerdə böyüyürlər. Bu uşaqların bəziləri gələcəkdə jurnalist ola bilər, bəziləri hüquqşünas ola bilər. Bizim övladlarımız onlara necə təsir edəcək? O bizdən asılıdır. Bizim övladlarımızı necə böyüdəcəyimiz isə bizə Azərbaycanda olan münasibətdən asılıdır. Bu bir mənalıdır. Bunu bəzən bəzi təşkilatlar deməyə bilərlər, hansısa səbəblərdən deməyə bilərlər. Mən açıq deyirəm. Xaricdə yaşayan heç bir Azərbaycanlıya siyasi dünya görüş fərqlərinə görə, baxışlarına görə fərq qoymaq gərək deyil. Çünki ümumi məsələlərdə orada yaşayan Azərbaycanlılar Xocalı məsələsi olsun, Qarabağ məsələsi olsun, hamısı bir nöqtəyə vurmağı bacarır. Və bu insanları da ayırmaq... Bunları da ayırmaq lazım deyil. Mən demirəm kimsə bunları ayırır, amma deyirəm ayırmaq lazım deyil. Və münasibət nə qədər buradan doğmalıq olarsa, biz o doğmalığı bir o qədər öz övladlarımıza sirayət etdirərik,
onlar da o qədər gələcəkdə bu ölkə üçün daha çox faydalı işlər görmüş olarlar. Yox, əvvəl, sağ olun, çox sağ olun. Mən təşəkkür edirəm, vaxt ayırdınız, çox sağ olasın.